Süratli kimya kursuna hoş geldiniz. Mövzumuz turşulardı. Turşular mövzusu üzere nezerden geçirmeli olduğumuz alt başlıkları ekranda görürsünüz. Tarife esasen, metal atomu ile avaz olunabilen hidrojen atomu ve turşu kalıgından ibaret olan mürekkep maddelere turşular deyilir. Turşuların kuruluş formuluna baktığımız zaman, orada da esaslarda olduğu kimi OH grubunun mövcud olduğunu görebiliriz. Mən qələmi götürərək hər iki formul üzərindəki OH qruplarını qeyd edəcəm. Bu, turşu molekulundakı OH qrupu, bu isə əsas molekulundakı OH qrupudur. Fərq ondan ibarətdir ki, turşu molekulunda həmin OH qrupu azotla birləşmişdir, əsas molekulunda isə həmin OH qrupu kaliumla birləşib. Azot qeyri metal, kalium isə metaldır. Elektrolitik dissosiasiya nəzəriyyəsi baxımından isə, dissosiasiya zamanı kation kimi yalnız hidrogen ionu əmrə gətirən mürəkkəb maddələrə turşular deyilir. Turşular dissosiasiya etdiyi zaman hidrogen müsbət protonunu, yəni hidrogen kationunu əmrə gətirir. Müxtəlif turşularda müxtəlif sayda hidrogen kationu əmrə gələ bilir ki, bu da turşunun əsaslığından asılıdır. Turşunun əsaslığı turşu tərkibindəki hidrogenlərin sayı ilə, daha doğrusu proton şəklində ayrıla bilən hidrogenlərin sayı ilə müəyyən olunur. Bunun barəsində az sonra danışacaq. İndi isə gəlin turşuların adlandırılmasından danışaq. İlk öncə bilmək lazımdır ki, oksigensiz oksigenli turşuların adlandırılmaları bir-birindən fərqlənir. Bundan başqa oksidləşmə dərəcəsinə görə və mərkəzi atom oksigen nisbətinə görə aparılan adlandırma üsulları da vardır ki, hansı ki bu adlandırma üsulları sırf oksigenli turşulara aiddir. Gəlin sadəliyi üçün oksigensiz turşuların adlandırılmasından başlayaq. Burada gördüyünüz kimi turşu nümunələri verilmişdir və onların adlandırılmasına baxılır. Hidrogen xlorid veya xlorid turşusu, hidrogen bromid, bromid turşusu, H2S, yəni hidrogen sulfid, sulfid turşusu və siyanid turşusu verilmişdir. Burada göründüyü kimi turşuların adı mövcud qeyri-metalın adının sonuna ID şəkildisi əlavə etməklə düzəlmişdir. Bu qeyri-metalların əmələ gətirdiyi oksigensiz turşulara xarakterik olan adlandırmadır. Ən sondakı adda isə siyan, CN qrupunun adıdır və ona görə də onun əmələ gətirdiyi turşunun adı siyanid olaraq müəyyənləşdirilmişdir. Oksigenli turşularda isə adlandırmanı aparmaq üçün mərkəzi atomun oksidləşmə dərəcəsinə baxılır. Mərkəzi atom nədir? Turşu molekulunda ən çox valentliyə sahib olan atom mərkəzi atom hesab edilir və adətən formulun orta hissəsində yazılır. Bizim formullarda kükürd atomları mərkəzi atom hesab olunur. Mərkəzi atomun oksidləşmə dərəcəsi aşağı olursa, turşunun adının sonu it şəkildisi ilə, mərkəzi atomun oksidləşmə dərəcəsi yüksək olursa, at şəkildisi ilə düzəlir. Burada HNO3 birləşməsinin nitrat, HNO2 birləşməsinin də nitrit olduğunu yadınıza salıram. Analoji olaraq bizim misalda kükürdün valentliyi 4 olan halda və oksidləşmə dərəcəsi müsbət 4 olan halda turşunun adı sulfit turşusu, kükürdün valentliyi 6 olan halda və oksidləşmə dərəcəsi də müsbət 6 olan halda turşunun adı sulfat turşusu olaraq müəyyən olunmuşdur. Bəzən elə olur ki, turşu 4 fərqli oksidləşmə dərəcəsinə malik eyni elementdən əmələ gəlmiş sıralar şəklində mövcud olur. Məsələn, onlardan birini burada görürsünüz. Burada H-xlor-O, H-xlor-O2, H-xlor-O3 və H-xlor-O4 formulları var. Bu ortadakı iki ad, bu ikisi, bizim öncə müəyyən etdiyimiz adlandırma üsulu ilə təmin oluna bilir. Oksidləşmə dərəcəsinin yuxarı qiymətində adın sonuna ad şəkildisi, oksidləşmə dərəcəsinin aşağı qiymətində isə adın sonuna it şəkildisi əlavə edilmişdir, gördüyünüz kimi. Amma burada yenə deyək, daha çox oksidləşmə dərəcəsi halı mümkündür. Gördüyünüz kimi burada 1 və yuxarı hissədə isə 7 oksidləşmə dərəcəsini görə bilirik. Bu zaman turşunun adının önünə də müəyyən şəkildə əlavə olunur. Əgər turşunun mərkəzi atomunun oksidləşmə dərəcəsi ən aşağı halından daha aşağıdadırsa, bu zaman adın önünə hipo şəkildisi, ən yuxarıdakı haldan daha yuxarıdadırsa, bu zaman adın önünə per şəkildisi əlavə olunur. Və uyğun olaraq turşuların adları hipoxlorid, xlorid, xlorat və perxlorat olaraq müəyyənləşdirilir.
Ve yine de qeyd etmək istəyərdim ki, bu ortada mənim qırmızı haşiyə aldığım hissə bizim az öncə öyrəndiyimiz hissəyə uyğun gəlir. Bu iki hissə isə mən hal-hazırda onları dairə ilə işarə etmək istəyirəm. Bunlar isə bizim öyrəndiyimiz hissədən kənara çıxmadır və bunun üçün biz yeni şəkilçilər qəbul etdik. Hansı ki onlar hipo, bir də per şəkilçiləri idi. Bəzən olur ki, oksijenləşmə dərəcəsində bir fərq görünmür. Yəni, oksijenləşmə dərəcəsi fərqinə görə adlandırma təşkil etmək olmur. Məsələn, fosforun turşularına fikir verək. Hər bir turşuda mərkəzi atom olan fosforun oksijenləşmə dərəcəsi 5'dir. Yuxarıdan aşağıya doğru bütün formullarda oksijenləşmə dərəcəsi eynidir. Deməli, nə birinci qayda ilə, burada gördüyünüz qaydanı, nə də ikinci qayda ilə, burada gördüyünüz qaydanı, adlandırma tətbiq etmək mümkün deyil. Bu zaman nəyə baxılır? Bu zaman mərkəzi atom payına düşən oksigen atomlarının sayına baxılır. Bir fosfor atomuna fikir verirsinizsə, 3 oksigen atomu düşüb. Buraya gəlirik. 2 fosfora 7 oksigen düşür, 1 fosfora 3,5 oksigen düşür. Təbii ki, şərti olaraq. Texniki məsələlər olur belə. Bəli, aşağıda isə görürsünüz ki, 1 fosfora 4 oksigen düşmüşdür. Burada fikir verirsinizsə, 1 fosfora 4 oksigenin düşməsi oksigenin çox olmasını, 1 fosfora 3 oksigenin düşməsi isə oksigenin nisbətən az olmasını ifadə edir. Buna görə də oksigeni az olan turşunun adının önü meta şəkilçisi ilə, ondan sonra ortada qalan turşunun adının önü piro şəkilçisi ilə və sonda qalan turşunun adının önü isə orta şəkilçisi ilə tamamlanır. Və bu ön şəkilçilərdən sonra oksijenləşmə dərəcəsinə uyğun olaraq son şəkilçi müəyyən olunur. Fikir verirsinizmi? At şəkilçisi. Və burada da yenə oksijenləşmə dərəcəsi yuxarıdakinin eyni olduğu üçün yenə də sonluqda at şəkilçisi var və həmin qayda burada da gözlənilir. Deməli, fosforun 5 valentli turşularının adları uyğun olaraq metafosfat, pirofosfat və ortofosfat şəkilində müəyyən olundu. İndi isə gəlin turşuların təsnifatı ilə tanış olaq. Öncəliklə bilmək lazımdır ki, turşular tərkibinə görə, əsaslığına görə, aqregat halına görə və qüvvətliyinə görə təsnif olunurlar. Gəlin bu təsnifatları bir-bir nəzərdən keçirək. Tərkibinə görə turşular oksigenli və oksigensiz ola bilir. Aydın məsələdir ki, tərkibində oksigen atomu mövcud olan turşular da görürsünüz, oksigenli turşular, tərkibində oksigen atomu mövcud olmayan turşulara isə oksigensiz turşular deyilir. Əsaslıq isə turşunun tərkibindəki dissosiasiya zamanı ayrıla bilən və ya metalla əvəz oluna bilən hidrogenlərin sayına deyilir və ya onlarla müəyyən olunur. Burada gördüyünüz kimi birinci turşumuzun içərisində bir hidrogen var. Görürsünüz, həm hidrogeni həm də burada göstərdik. İkinci turşunun tərkibində ayrıla biləcək iki hidrogen var. Həmin hidrogenləri burada da işarə etdik. Üçüncü turşunun tərkibində isə analoji olaraq 3 hidrogen mövcuddur və bunları da burada göstərdik. Və deməli, uyğun olaraq burada birinci turşumuz 1 əsaslı, ikinci turşumuz 2 əsaslı, üçüncü turşumuz isə 3 əsaslı hesab olunur. Biz isə təsnifatda 1 əsaslı və çox əsaslı olaraq 2 qrupa ayırmışdıq. Deməli, 2 əsaslı və 3 əsaslı turşularımız çox əsaslı turşuların tərkibinə daxil olur. Aqregat halına görə qeyd etmək lazımdır ki, turşularda qaz halında olan nümayəndə yoxdur. Onlar bərk və ya maya halda olurlar. Bərk halda olan turşuları yadda saxlamaq vacibdir. Onlar aşağıda formulu verilmiş H3BORO3, HPO3, H3PO3 turşularıdır. Bunları formullarının oxunuşu ilə yadda saxlamaq, test tapşırıqlarının həllində qarşınıza çıxarkən tapmağınıza daha rahat imkan yaradacaq. Gəlin, indi isə turşuların qüvvətliyi ilə tanış olaq. Turşuların qüvvətliyi onları bir-birindən, daha doğrusu onların bir-birini duzlarından sıxışdırıb çıxarması ilə müəyyən olunur. Bu qüvvətli sırası o deməkdir ki, misal üçün, əgər biz karbonat turşusunu götürürüksə, karbonat turşusu gördüyünüz kimi metasilikat turşusunu
öz duzlarından sıxışdırıb çıxaracaq. Və eyni şəkildə sulfat turşusu bu sırada görürsünüz, digər turşuların hamısını öz duzlarından sıxışdırıb çıxara bilir. Biz bunlarla indi kimyəvi xassələrdə tanış olacaq əlbəttə ki. Və burada gördüyünüz kimi qüvvətliyinə görə turşular 3 qrupa bölünür. Təbii ki bu bölgü şərtidir. Zəif turşularımız var, orta qüvvətli turşularımız var və qüvvətli turşularımız var. Daha məşhur olan isə turşuların aktivlik sırası və ya qüvvətlik sırasıdır. Bu sıranı öyrənmək bir çox test tapşırıqlarında sizə kömək olacaq. İndi isə gəlin turşuların qrafik formullarından danışaq. Oksigensiz turşularda bu problem deyil. Yəni metallarla, qeyri-metallarla hidrogenləri bir-birlərlə birləşdirirsiniz və rahat formullar alınır. Lakin oksigenli turşularda bir qədər çətinlik yarana bilir. Burada çətinlik nədən ibarətdir və onu necə aradan qaldırmaq olar? Baxın, burada bizə bir belə turşu verilmişdir. Əvvəlcə bu turşunun formulunu yazaq bura. Bu turşu gördüyünüz kimi 3 dənə hidrogen saxlayır içərisində. Deməli, H3, neçə fosfor var? 1 fosfor, H3P, neçə oksigen var burada? 4 oksigen var və deməli bu turşu H3PO4 turşusudur. Bizim formulda istifadə etmək üçün 3 hidrogenimiz, 4 oksigenimiz və 1 fosforumuz var. Və burada bilmək lazımdır ki, mərkəz atom hansıdır? Adətən ortada olan element ən çox valentliyə sahib olur və mərkəz atom hesab olunur. Sizin ənənəvi öyrəndiyiniz qaydalarda oksigen oksijimi dərəcəsi əgər mənfi 2 olsa, hidrogen oksijimi dərəcəsini müsbət 1 qəbul etsəniz, bu zaman 4-ü vurursunuz 2-yə eləyir 8, 8-dən 3-ün çıxırsınız, fosforun oksijimi dərəcəsi olaraq qalır əlimizdə müsbət 5. Deməli, fosforun oksijimi dərəcəsi müsbət 5-dir və dolayısıyla onun valentliyi 5 olmalıdır. Fosfora birləşən xətlərin sayı 5 olacaq, burada fikir verdiniz. Oksigenə birləşən xətlərin sayı 2 olacaq, çünki valentliyi 2-dir və hidrogenə birləşən xətlərin sayı isə 1 olacaq. Bu qaydaya əsasən və atomların ümumi sayını gözləməklə belə bir formul tərtib etməyə çalışırsınız. Asanlıq üçün deyim ki, turşuda turşunun əsaslığını təyin edən hidrogenlər mərkəz atoma hökmən oksigen vasitəsilə birləşir. Burada gördüyünüz kimi, baxın, bu hissə vacibdir, yəni turşuların əksəriyyətində bu hissə mövcud olur. Və eyni şəkildə bu karbonat turşusudur. Hamınızın bildiyi H2SO3, istəyirsiniz formulunu buradan yazaq, sadəcə bu bir qədər vaxt aparır. H2SO3 karbonat turşusudur. Burada karbonun valentliyi necə təyin elədik? Yenə də oksigen oksijimə dərəcəsi olsa mənfi 2, burada hidrogen olsa müsbət 1 və bu zaman neyin edirik? 3-ü vururuq 2-yə 6 eləyir, 6-dan 2-sini çıxırıq, neçə qaldı? 4 qaldı. Deməli, karbonun oksijimə dərəcəsi olur burada müsbət 4 və dolayısıyla karbonun valentliyi də burada neçədir? 4-dür. Bəyək dediyimiz kimi, oksigen 2 valentli oldu və hidrogenlər də 1 valentli oldu. Ümumi atomların sayı 2 hidrogen, 3 oksigen və 1 karbondur. Atom sayı eynidirsə, valentliklər də gözlənilirsə, deməli yazdığımız formul doğrudur. Bir qədər çətinlik törədə biləcək formul budur. Gəlin də bunun hansı formul olduğunu aydınlaşdıraq. Molekuldə neçə hidrogen var idi? Saydıb və gördünüz ki, hidrogenlərimizin sayı nə qədərdir? H4. Oksigenlərimizin, fosforlarımızın sayını sayaq əvvəlcə. H4P2. Oksigenlərimizin sayı nə qədərdir? Saydınız, gördünüz ki, 7 dənədir. Bu, deməli, formul H4P2O7-nin formuludur. Burada qeyd olunmalı olan məqam ondan ibarətdir ki, əgər sizin 2 mərkəz atomunuz varsa, bu mərkəz atomlar bir-birlərlə hökmən oksigen atom vasitəsilə əlaqələndiriləcəklər. Heç vaxt mərkəz atomları bir-birlərlə birləşdirməyin. Bir də bir məqamı qeyd edək. Hidrogenlərin hamısını yerləşdirdiniz. Gördüyünüz ki, hələ də əlavə valentliyiniz və oksigeniniz qalır. Onları birbaşa mərkəz atoma birləşdirin. Burada da fikir verin, elə bir hal baş verib, fikir verirsinizsə, eyni hal burada baş verib, fikir verirsiniz və eyni hal burada da baş verdi, həm də 2 dəfə. Bu da başqa bir turşunun formuludur. Bunun da formulunu artıq özünüz çıxara bilərsiniz. Video çarxı uzatmaq istəmirəm. Alınmasa, rəy bölməsinə qeyd edin, köməklik göstərək. İndi isə gəlin, turşuların alınma üsulları ilə tanış olaq. Bir qədər darıxdırıcı ola bilər reaksiyalarda, amma bacardıqca sadə dildə izah etməyə çalışırıq. Heç də çətin darıxdırıcı deyilmiş. Çox rahat reaksiyalarımız var burada. Gördüyünüz kimi deyirik ki, turşuları almaq üçün öncə hansı turşunu almağı müəyyənləşdiririk. Yəni, biz oksigenli turşumu alırıq, yoxsa oksigensiz turşumu. İlk öncə bir oksigensiz turşunun alınması göstərilmişdir. Bu turşu xlorid turşusudur. Oksigensiz turşuları almaq üçün müvafiq qeyri-metalların birbaşa hidrogenlə qarşılıq təsirinə baxılır.
Da gördüğünüz kimi hidrogen ve klorun karşılıklı təsirindən hidrogen klorid alınmışdır və analoji olarak onları duzlarından da sıxışdırıb çıxarmaq olar. Məsələn, bu natrium klorid fikir verirsinizsə hidrogen kloridin natrium duzudur. Fikir verirsinizmi? Ona daha qüvvətli bir turşu olan sulfat turşusundan təsir edirik və nəticədə klorid turşusunu almış oluruq. Burada qeyd olunmalı olan məqam ondan ibarətdir ki, götürdüyünüz turşu hökmən çıxaracağınız turşudan az uçucu olmalıdır və hökmən də ondan qüvvətli olmalıdır. Burada fikir verirsinizsə, klorid turşusu uçucu bir turşu olduğu üçün onu sulfatla sıxışdırıb çıxarmaq olur və həmçinin sulfat turşusu da qüvvətliyinə görə klorid turşusundan daha qüvvətli bir turşudur. Növbəti əslində çətin bir şey deyil, yuxarıdakının analoqudur. Gördüyünüz kimi burada H2S nə formasındadır? Dəmirlə duz şəklindədir, ona klorid turşusundan təsir olunub və gördüyünüz kimi hidrogen sulfid ayrılıb çıxıb. Yenə də əgər turşuların fəallıq sırasını qayıdıb baxsaz, görərsiniz ki, klorid turşusu sulfid turşusundan daha qüvvətlidir. Oksigenli turşuları almağın ən asan yolu onların oksidlərini suda həll etməkdir. Fikir verirsinizsə, SO3-ü suda həll edərək sulfat turşusu, P2O5-ü suda həll edərək orta sulfat turşusu almaq mümkündür. Qeyd edək ki, bu reaksiya müxtəlif temperaturlarda müxtəlif cür gedir. Onu fosforun kimyəvi xassələrində təbii ki öyrənəcəyik, yaddan çıxmır. Devam edirik. Burada gördüyünüz kimi yenə eyni bir misal var, yuxarıdakilərinə bənziyir. Hansı turşudur bu? H2 silisium O3 yetərincə zəif bir turşudur. Onu duzun tərkibindən sıxışdırıb çıxarmaq üçün biz xlor turşusundan istifadə edirik. Və soruşa bilərsiniz ki, niyə bu üsul tətbiq olunur və nə zaman tətbiq olunur? O zaman tətbiq olunur ki, sizin ən azından buna imkanınız var, yəni bunu eləyə bilirsiniz. Və digər yandan da ki, əgər onun anhidridi suda həll olmursa, o zaman siz o turşunu ala bilmirsiniz. Yəni başqa bir yol axtarmalı olursunuz. Misal üçün, SO3 suda həll olurdu, H2SO4-ü əmələ gətirirdi. Tamam, amma əgər bunun anhidridinə baxsanız, bunun anhidridi nədir? Təbii ki, silisium O2-dir və silisium O2 su ilə reaksiyaya girmədiyi üçün siz onu yuxarıdakı kimi, bu reaksiyada olduğu kimi ala bilməyəcəksiniz. Ona görə belə bir üsul istifadə edirsiniz. Növbəti reaksiyalarımızda gördüyünüz kimi yenə duzun tərkibindən sıxışdırıb çıxarma baş verir. Kalium nitrat sulfatla təsir edirlər və nitrat turşusu əmələ gəlir. Yenə də eyni şəkildə kalsium ortofosfatdan fikir verirsinizsə ortofosfat turşusu alınır. Yenə də sulfat turşusu ilə sıxışdırıb çıxarma aparılır. İndi isə maraqlı isə turşuların fiziki xassələridir. Turşuların fiziki xassələri ilə danışarkən qeyd etmək lazımdır ki, turşular maya və bərk halda olurlar, qaz halında olan turşu yoxdur. Çünki turşu xassəsini göstərə bilmək üçün birləşmə suda hökmən həll olmalıdır, su ilə təmasda olmalıdır. Ona görə qaz fazada maddələr turşu xüsusiyyətlərini göstərə bilmirlər. Burada qeyd edək ki, bəzi turşular yalnız məhluda mövcud olur. Bu turşular H2SO3, yəni sulfid turşusu, H2SO3, karbonat turşusu və HNO2, yəni nitrit turşularıdır. Bir də qeyd edirik ki, H2SO3, yəni silikat turşusu suda praktik olaraq həll olmayan bir turşudur. Bunu da qeyd edək. Turşular turşladı, qələvilər acı dadlı maddələrdir. Bunu da yadda saxlayırıq. Bir də qeyd edək ki, turşular heç də bizə yad olan birləşmələr deyil. Gündəlik həyatda biz onların bir çox nümayəndəsilə tanış oluruq. Burada gördüyünüz skemdə də siz onları görə bilərsiniz. İndi isə yenə reaksiyalar gəlir. Turşuların kimyəvi xassələrindən danışırıq. İlk öncə turşular, dediyimiz kimi, metalların təsirindən öz hidrogenini ayırır. Bu turşuya xarakterik olan bir xüsusiyyətdir və elə turşunun əsaslığı da əsasən bununla təyin olunur, ayıra bildiyi hidrogenlərinin sayı ilə. Burada bu xassəni göstərmək metaldan da müəyyən qədər asılıdır. Qeyd edək ki, metalımız aktiv olmalıdır, amma çox aktiv olmamalıdır. Qələvi metallar bu reaksiyaya girmirlər, çünki özləri birbaşa su ilə reaksiyaya girir. Biz onları qələvi metalların xassələrində öyrənəcəyik. Və bir də pasiv metallarımız bu reaksiyaya girmirlər. Hidrogendən deməli, sağda yerləşən, yəni hidrogendən sonra yerləşən metallar da eyni şəkildə bu reaksiyanı bizə verə bilmirlər. Niyə? Çünki onlar hidrogeni sıxışdırıb çıxara bilməyəcəklər. Növbəti olaraq biz burada
turşu ile əsas arasında gedən reaksiyanı gördük. Baxın bu reaksiya, turşu buradadır, əsas da buradadır. Görürüz ki, bu reaksiyadan duz və su alınır. Bu bir neytrallaşma reaksiyasıdır. Və gördüyünüz kimi, turşu ilə əsas oksid reaksiyaya girdi. Kalsium oksid əsas oksid idi. Biz onları oksidləri də öyrənmişik. Duz əmələ gəldi və su əmələ gəldi. Bir də gördük ki, turşu amfoter oksidlə, yəni alüminium oksidlə də reaksiyaya girdi və duz əmələ gətirdi, bir də su əmələ gətirdi. Daha sonra qeyd eləyək ki, turşular duzlarla da reaksiyaya girir, fikir verirsinizsə. Bu zaman alınan duzumuz çöküntü olmalıdır. Bu bir mübadilə reaksiyasına bənzər bir reaksiyadır. Burada gördüyünüz kimi barium sulfat burada çöküntü olduğu üçün proses bitmiş hesab olunur. Bir də qeyd eləyək ki, amoniakın turşularla qarşılıqlı təsiri də mövcuddur və buradan da amonium duzları alınır. NH4 xlor, amonium xlorid də görürsünüz. Bu bir kompleks duzdur. Biz bunlar haqqında duzlar bölməsində danışacaq. Və nəyi demək istəyirik burada? Demək istəyirik ki, yəni amoniak əsas xassəyə malik olduğu üçün onun da turşularla reaksiyası mümkündür. Bir də turşuların bəzi spesifik reaksiyaları var. Məsələn, sulfat turşusu karbonla reaksiyaya girdiyi zaman CO2, SO2 bir də su əmələ gətirir. Analoji olaraq fosforun nitrat turşusuna reaksiyasına baxırıq. H3PO4 əmələ gəlir, su əmələ gəlir, bir də NO2 əmələ gəlir. Dediyimiz kimi turşular qızdırıldıqda parçalana bilirlər. Burada metasilikat turşusunu, silikat turşusunu görürsünüz və onu qızdırmışıq və bu zamanda nə əmələ gəlir? Su və silisium O2 əmələ gəlir. İndi isə turşuların təyinindən danışaq. Turşuları gördüyümüz kimi təyin etmək üçün bizə indikatorlar lazımdır. Çünki siz turşuya baxaraq bu turşudur deyə bilmirsiniz. Turşuların əksəriyyəti şəffaf maddələrdir və onlar suya bənzəyir. Yəni, belə kənardan baxıldığı zaman. Ona görə də onları təyin etmək üçün indikator adlanan təyin edici maddələrdən istifadə olunur. Bu maddələr lakmus, fenolftalein və metil oranjıdır. Fenolftalein, bunun adını düz demək lazımdır. Və lakmus, gördüyünüz kimi, neytral halda mənövşəyidir. Turş mühitə keçdiyi zaman qırmızı rəng alır. Fenolftalein neytral halda rəngsizdir. Turş mühitə keçdiyi zaman çəhrayı rəng alır. Metil oranj narıncıdır. Mən nə danışıram? Sorry. Deməli, fenolftalein rəngsizdir. Turş mühitə keçdiyi zaman rəngsiz olaraq da qalır. Və metil oranj isə narıncı rəngdədir və turş mühitə keçdiyi zaman isə çəhrayı rəng alır. Bir də burada qeyd etmək lazımdır ki, turşuların qüvvətliyi də yenə pH şkalası ilə təyin olunur. Bu pH şkalası haqqında bizim bir əlavə video çaxımız var. Əgər maraqlı olsa, həmin video çaxı mütləq işləyin, öyrənin, oxuyun, baxın. Çünki pH elə bir məsələdir ki, onu bu mövzunun içərisində izah etmək biraz çətindir. Çünki pH özü bir ayrı mövzudur və necə alınmasından tutmuş, necə təyininə qədər hamısını biz o video çaxı içərisində izah etmişik. Gördüyünüz kimi bu video çarxın daha sonuna gəldik. Bir qədər yorğunçuluq olsa da düşünürəm ki, effektiv bir video oldu sizlər üçün. Növbəti video çarxlarda görüşənə qədər diqqətiniz üçün təşəkkür edirəm. Sağ olun.